Müğənni tacir Şahmaloğlu qızı ilə fotosu yayılıb. Son xəbər azı bildirir ki, ölkə azın məlumatına görə foto Instagram səhifələrinin birində paylaşılıb. Görüntüdə Şahmaloğlu qızı ilə kameralara poz verib. Foto izləyicilər tərəfindən çox bəyənilib. Onlar ifaçının övladı haqqında xoş şərhlər yazıblar. Qeyd edək ki, tacir Şahmaloğlunun 3 övladı var. Həmin fotonu təqdim edirik.